Salamu aleikum səhab müəllim. Ən öncəliklə biz sizə təşəkkür edirik ki, dəyərli vaxtınızı qızırıb bizim suallarımıza cavab verirsiniz. Bildiyiniz kimi qarşına Ramazan ayı gəlir. Yəni hər il olduğu kimi bu il də ölkəmizdə müsəlmanlar Ramazan ayının başlamasında və bitməsində ihtilaflar edəcəklər. Biz istərdik ki, öncəliklə siz bizə bu ihtilafların nəyə qaynaqlandığını bildirəsiniz. Yəni bu səbəb olur ki, ölkəm müsəlmanları Ramazan ayının başlamasında və bitməsində ixtilaf edirlər, bir olmurlar. Aleykumussalamun və rahmetullah və bərəkətu. Bismillahir-rahmanir-rahim. Təbii ki, Ramazan ayının başlaması və bitməsində ixtilafların səbəbləri qətii dəlillərin olmamasındadır. Yəni bu 14 əsrdə demək olar ki, müsəlman aləmində bu ixtilaflar davam edir və səhabələrin dövründən günümüzə qədər bu ixtilaflar var. İxtilafların da səbəbi qəti dəlillərin olmamasındadır. Allah subhanahu va taala buyurur Qurani-Kərimdə: "Fəmən şəhədə minkumə şəhrə fəliyəsm." Sizlərdən kim o aya şahid olarsa, görərsə oruz tutsun. Bu ayədəki "fəmən" kəlməsi ümumiliyi əhatə edir. Yəni bu ayədə Allah subhanahu va taala bütün ümmətə xitab edir. Həmçinin Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur ki: "Sumū li ru'yatihi və ifturū li ru'yatihi." Ayı görməklə, onu görməklə oru susun, onu görməklə bayram edin. Və həmçinin alimlərin cümhuru, cümhur alimlər bu ayə və bu hədis haqqında deyillər ki, burada xitab ümmətin hamısınadır. Hər hansı bir müsəlman ölkəsində ayın görünməsi, şərqi yollarla ayın izlənməsi, görünməsi sabit olarsa, bütün müsəlmanlara bunu əməl etmək vacibdir. Və digər alimlər isə deyirlər ki, xeyr, bu ayələr xüsusidir. Hər bir insan yaşadığı ölkəsində rus tutmalıdır. Yaşadığı ölkəsində ru'yəti şər'iyə, yəni şər'iy yollarla, şəriətin tələb etdiyi yollarla ay izlənilməlidir və ay görsənərsə rus tutmalıdırlar, ay görsənməzsə Şabanı 30-a tamamlanmalıdırlar. Bu səbəbdən də təbii ki, bu məsələdə 2 dənə mötəbər rəy var. Rəyin birincisi Hər hansı bir müsəlman ölkəsində ayın görsənməsi xəbəri çatarsa bütün müsəlmanlar oruç tutmalıdırlar. İkinci müətbər rəy də odur ki, insanlar yaşadıkları yerlə yerinə getməlidir. Yaşadıkları yerdə şəriəi ruya, ayın şəri yollarla izlənilməsi olmalıdır və ay görsənə soruz tutmalıdırlar, ay görsənməsə şabanı 30 tamamlamalıdılar. Və məsələ belənçdir. O səbəbdən də alimlər ixtilaf ediblər. Və təbii ki bu məsələ fiki bir məsələdir. İxtilafın olması da normaldır. Bu ixtilaflara da normal baxmaq lazımdır. Yəni müsəlmanların bu ixtilaflarda bir-birlərinə buğuz etmələri, nifrət etmələri bu yanlıştır. Quran sünnənin dəlillərinə görə Ramazan ayının daxil olmasını necə bilmək olar? Quran sünnənin dəlillərinə görə baxsaq, Ramazan ayının daxil olunması, nəinki Ramazan ayı, həmçinin digər aylar da var ki, yəni o aylarla Az ibadat əhkamları təyin edilir. Həcc ibadəti kimi, həmçində Ramazan ibadəti kimi. Bunlar hamısı Ramazan ayının daxil olması da hilalın görsənməsi ilə bağlıdır. Xibra ehli olur, təcrübə ehli olur və təyin edilirlər bunlar ayı müşahidə etmək üçün. Və bunlar ayı müşahidə edinlər bir ölkədə, hər hansı bir ölkədə ayə görəndən sonra Ramazan ayının başlanmasını bildirirlər. Şəriətin əsaslarına görə, dəlillərinə görə bu məsələ belə olur. Yəni Ramazan ayının daxil olunması ayın müşahidəsi ilə bilinir. Ay müşahidə edilir, görsənilir, oruz tutulur, görsə məsə Şaban 30-a tamamlanır. Ramazan orucunun başlamasının və bitməsinin yaşadığımız yerə təyin olunması vaxtına tutmalıyıq, yoxsa hər hansısa müsəlman ölkəsində ay müşahidə edilməsinə əsaslana bilərik. Təbii ki, dediyim kimi bu məsələdə 2 dənə rəy var. Alimlərin bir qismi məhz bu dəlilləri gətirir ki, Allah S.C. Qurandakı ayəsində ki, "Faman shahri min cumu'l-sha'r afaliyasum" və Peyğəmbər S.S.in hədisinə ki, "Sumu ru'yatihi və iftari li ru'yatihi". Bu dəlilləri gətirərdiblər ki, bəli, bir yerdə ay görsənərsə, bu xəbər kiməsə çatarsa, vacibdir ki, ki oruz tutsun. Və ikinci qism alimlər isə deyirlər ki, yaşadığınız yerdə ay izləyin. Ay görsənən sonra susutun görməs görsənməz sizə şabanotu tamamlayın. Və bəzi alimlər isə qeyd edildilər ki, bu məsələ şəriəi əsaslara əsaslanaraq, əsaslanaraq ruiyyət-i şəriəyə, yəni şəriəi yollarla ayın izlənilməsini tətbiq edib, ay izlənərsə, ay görsənərsə və ölkə başçısı nə vaxtsa orucu tutulmasını əmr edərsə, bu bunda ona itaat edilir, ona qarşı çıxıl çıxılmır, onun əmrinə tabe olunur və ixtilaf edilmir bu məsələdə. Ona görə də yaşadığımız yerdə oruç tutmağa gəldikdə bu haqqda təbii ki alimlər danışıblar. Şeyx e, Salih ibn Useymin rahiməhullah sual verirlər ki, Avropa ölkələrində yaşayan müsəlmanlar, həcmisin bəzi müsəlman ölkələrində yaşayan müsəlmanlar ki, sual verirlər ki, biz necə oruç tutaq? Bizim ölkəmizdə ruoyətü şər'iyə, yəni şərhi yollarla ay izlənməsi yoxdur. Və şeyx cavab verir ki, əgər özünüz bazarırsınızsa ay izləyin. Ayız din ay görsən zoru susutun, görməsən şabın olsa tamamlayın. Əgər buna imkan verilmirsə və ya da bunu bazarmırsızsa, o zaman hər hansı bir ölkədə ayın görsənmək xəbəri sizə çatarsa, oruz tutmağınız vacibdir və bu məsələnin həlli baxımından daha gözəldir, daha asandır. Sonra bu məsələdə bir-birlərinə istehza edən, söz atan, ədavət bəsleyen qardaş və bacılarımızın nə məsələdir. Nəhsiyyətim odur ki, yəni belə məsələdə icazələ deyir ki, insanlar müsəlmanlar bir-birinə ədəbət bəstəsənlər. Çünki bu fiki bir məsələdir, ixtilaf ixtilaflı bir məsələdir və fiki məsələdir. Necə ki namazda, dəst namazda, şəriətin digər əhkamlarında fiki məsələdə ixtilaf olduğu kimi, təbi ki Ramazanın da daxil olmasında və bitməsində ixtilaflar vardır. Ona görə müsəlmanlara yaraşmaz ki, ixtilaflı məsələyə görə xüsusən də iki dənə mötəbər rəy ki var, hansı ki bunlar ən mötəbər rəydir, Əhlüsünnə alimləri arasında Demək olar ki, ittifaq olunmuş bir məsələdir. Və bu rəylər əsasında ittifaq ediblər alimlər ki, iki dər mötəbər rəy var, üçüncüsü yoxdur. Və ona görə də müsəlmanlara yaraşmaz ki, bunun üzərində bir-birlərinə kim bəsəsinlər, buğz etsinlər, nifrət etsinlər və bu icazəli deyil. Mənim üçün də bir şey qeyd etmək istəyirəm ki, astronomik hesablamalar, yəni bunları əsaslanmaq olmaz şərii əhkamlarda və yaxq təqvimlərə, və yaxq nəzəri elimlərə Bu şəriətin əsasları, şəriətin əhkamları bunların üzərində qurulmaz. Necə ki Şeyx Əlbəni rəhiməhullah buyurur ki, əgər biz şəriətin əhkamlarını astronomik hesablamalara əsaslanaraqsa, ona görə edər isə, nəzəri elmlərə görə edər isə, bizdən öndəki dinlərin başına gələn təhriflər bizim də dinimizin başına gələcək. Çünki şəriət əhkamları bunların üzərinə tətbiq olunmaz. Həmçinin alimlərdən İbn Əl-Munzir rəhiməhullah öz izma kitabında Astronomik hesablamaların batıl olması haqqında icmanın nəqlidir. Ona görə icazəli deyil ki, müsəlmanlar astronomik hesablamalara əsaslansınlar. Müsəlmanlara vacib və vacib olan haqq üzərində dəlil üzərində birləşmələridir və Allahu Əlam Allah daha doğrusunu bilir. Qulu qulu hada estağfirullah li və lekum və li sa'iril muslimin min kulli dami estağfuruh innahu l-ğafurur-rahim.